Kubok'un yarı finalı yarışan bir oyun keçdi. Hər iki komanda çox istəkli idi. Səhv eləməkdən ehtiyat edirdilər, səhv eləməkdən qorxurdular. İlk hissədə yüksək presin tətbiq edib rəqibi səhv eləməyə məcbur eləməyə çalışırdıq. Amma rəqib müdafiədə etibarlı oynurdu. İkinci hissədə biraz oyun mərkəzdə keçdi. Yaxşı hücumlarımız oldu. Düzdür, 100% qol imkanlarımız olmadı, amma təhlükəli hücumlarımız oldu, əks hücumlarımız oldu ki, bir son dəqiqə götürmə bəlkə də oyunun nəticəsinə dəyişə bilərdi. Amma ümumən futbolçuların çıxışına çox razıyam. Taktiki cəhətdən həm istək, həm diqqət, həm özünə inan baxımından bugün oyunu yüksək səviyyədə keçirdilər. Kubokdur, bir yarı final, finaldan fərqlidir. Finalda bir oynadım, yarı final 4-1 və ilaxır 2-li oyunlardır. İlk sən oynadı, qarşıda bizi 8 gün sonra cavab oyunu gözləyir. Amma ondan əvvəl bizim üçün çox önəmli çempionat oyunu olacaq. Onu hazırlaşıb, ondan sonra kubok haqqında düşünəcəyik. Bəli, Keytan oyununa razı qaldım. Sadəcə olaraq, bəli, təbii ki, Keytan meydanda hər saniyə olması rəqib müdafiəsi və yaxud rəqib komandası üzərində təzyiqdir. Amma onun sağlamlığı mənə daha çox vacibdir. Və sonda gördüm artıq çox işləmişdi, çox oyun üzərində götürmüşdü, yorğunçuluq var. Risk eləyib meydanda saxlamadım, zədələməsindən ehtiyat edirdim. Ümumiyyətcə, biz standartlardan kənara çıxdığımız çox bir məsələlər var. Tək bir məsələ deyil. Çox məsələlər var ki, biz standartlardan kənar davranırıq. Və bu deməkdir ki, kimsə 5 edilsə, mütləq biz də 5 eləməliyik. Mənim üçün sözümüzü açığı fərqi yoxdur. Təbii ki, yəni bu ilk növbədə bizim üçün 3, 4, 5 fərqi yoxdur. Sadəcə olaraq bu digər klublar tərəfindən təklif olunmuşdu sezonun əvvəlində. Mən təklifi dəstəkləmişdim. Təbii ki, yəni bu heyəti geniş olmayan və yaxud heyəti kasada olan komandalara o qədər sərf eləmir. Amma mənim üçün fərqi yoxdur. 5 də olsa 5 olsun, 3 də olsa 3 olsun, 4 də olsa 4 olsun. Amma mən şəxsən orta mövqə deyirəm ki, 4 olsun, 5 də olmasa 4 olsun. İndi Avropada elədir ki, hər 3 gündən bir, hər 4 gündən bir oyun oynanılır. Biraz da pandemiya dövründən çıxılıb, 5-ə niyə getdiklərini bilmirəm. Amma əgər bir güzəşt olunması istənilirsə, məncə 4 idealdır. Yəni, hər həm öz mövqeyi var. Mən də belə düşünürəm. Oyun sayımız da azdır. Məsəl üçün, Avropada 50-60 oyun keçirdir komandalar. Amma bizim çempionat oyun sayı da azdır, kubok oyunu sayı da azdır. Bərabər birlikdə götürsən, finala qədər belə çıxsan, 32-33 oyun eləyir. Bu da çox deyil. Amma yəni, müəyyən qarşılıqlı güzəşlərə getmək istəyirsə, 5 də ola bilər, mənim üçün fərqi yoxdur. Sadəcə olaraq, öz fikrimi mövqeyimizi bildirdi ki, biz 4 kirəşirik. Bir də maraqlı məqam burasında ki, yəni, Təbii ki, görəcəyik. Bu günləri mənim 7 dənə yerli oynuyordu heyətimdə. Bu gündə mən 6 legioner oynada bilərdim. Və bu tək bu oyun deyil. Keçmişdə də bir çox oyunlarda, çox nadir hallarda mən meydana 6 legioner ilə çıxmışam. Yəni, o bilirsiniz, o məşqçi limit üzərində də sırf işini qurmamalıdır. Fərqi nədir? Yerli və yaxud legioner. Yaxşıdırsa oynayacaq, rəqabətə tab gətirib oynayacaqlar. Cəlal keçən illəri iştirak elədi oyunlarda, bütün oyunlarda limit kimi oynamamışdı. Və bir çox oyunlarda Hacı da oynuyordu, Cəlal da oynuyordu, halbuki meydanda limitimiz olurdu. Yəni, siz zərurətdən meydanda futbolçu oynatmaq, hər hansısa bir yaş qrupunu oynatmaq biraz mənə qeyri-peşəkar gəlir. Bilmirəm, hər hansı yanaşması var. Digər liqlərdə yenə də oynatmaq olar. Birinci liqadır, regional liqasıdır ki, o yaş qrupları oynasın. Amma komanda sayı artdıqdan sonra təbii ki, hamıya oynamağa yer olacaq. İndi sözü fikirləşin, əgər 10 olsa ən azı gələn il, heç bir şey dəyişməyəcək. Hər şey yerində qalacaq. Əgər biz 7, üstəgəl 4 eləsək. Cavanlar da ki, bu günləri 2-dən limit oynuyordu Neftçinin heyətində. Limitə görə oynamırdılar ki. Yəni, bu günləri heyətə düşürdülərsə oynayırdılar. Siz yəni, bu, məncə, onunla bağlı olan bir məsələ deyil. Tam əksinə futbolçularımız da fikirləşməlidir ki, mən limitəm. O qədər limitlər var ki, 1-2 il oynadın, deyəsə arada yoxdurlar. O da düzgün deyil.
O da düzgün yanaşma değil. Baxırsan ki o məqamda da sən hər hansısa başqa bir futbolçunu itirirsən. Çünki bir mövqeyə oturtursan limiti, həmin mövqedə başqa bir yerli və yaxud başqa bir futbolçu oynada bilmirsən. Sabah gəlirsən beynəlxalq arenada oyunlara çıxış eləməyə, rəqib istəyirsə 11 dənə legionerlə oynaya bilər, amma sən heyətin elə vurulub formalaşı bax. Sən başlayırsan 6-5 plus üstə gəl 5 dənə oynamağa və yaxud il boyu bir dənə 18 yaşlı futbolçu məcbur oynatmışsansa, indi bizdə məcbur oynamır. Bizdə Cəlal öz gücünü oynayır, amma elə klublar var ki, məcbur oynadır. Sabah bu beynəlxalq arenada da əlavə problemlər yaradır bizə. Mənim şəxsi fikrim budur. 7 üstə gəl 4, bugünkü günlə gedir söhbət. Bugünkü günlə gedir söhbət. Sabahlar yenə futbolçularımız yeni nəsil yetişdikdən sonra, yetərincə seçim olduqdan sonra təzədən 6-5-ə və yaxud 5 üstə gəl 6-ya qayıtmaq olar. Yetər ki, futbolçu olsun, seçim olsun. Bugün seçim baxımından çətinlik çəkirik, xüsusilə də yerli futbolçularla bağlı. Mən bugünləri tək izləni məşqçi kimi danışmıram. Yəni, mən yenə deyirəm, mən onsuz da 7-6 yeri ilə hər oyuna çıxırıq biz. Çox nadir hallarda 5 yeri ilə çıxırıq. Bəlkə də mənə sərf eləyər ki, bugün mədim yox, limit qalsın, heç kim dəyməsin. Amma əgər mənə futbolumuzla bağlı, ümumi bir qərarla bağlı sual verilirsə, mən Rəşad kimi öz mövqeyimi bildirməliyəm. Psixoloji indi həm Avropa komandalarında, həm də çempionatda komandanın sonuncu günündə nə dərəcədə çətin olur, nə dərəcədə əhəmiyyətli olur? Təbii ki, çətindir bu, ki, cəbhədə mübarizə aparmaq həmişə çətindir. 4 gündən bir xüsusilə vaxt az olur. İstər bərpa dövrünə, istər rəqib analiz eləmək, istər növbəti oyunun taktika hazırlarını görməyə çox vaxt az olur. Burada məsələn biz Neftçi ilə eyni şəraitdəyik. Yəni nədir? Çempionatda Avroliqa zonası uğrunda mübarizə aparan hər hansı bir komanda kubukda yoxdursa üstünlük onda olur. Amma digər komandalar əgər hamı kubukda iştirak edirsə, hamı üçün şərait eynidir. Amma məşqçilər üçün çətindir təbii ki, 3 gündən bir, 4 gündən bir. Bəzən bizə Avropa nümunə gətirirlər. Məncə düzgün qiyas deyil. Yəni bunlar hamısı aşağı yaş qruplarından başlamalıdır. Aşağı yaş qruplarında çox saat keçirdikdən sonra, 4 gündən, 5 gündən bir oynadıqdan sonra böyüdükdən sonra da peşəkar komandalar da bu problemi yaşamayacaqsın. Amma birdən-birə peşəkar klublarda bu halla qarşılaşdıqda görürsən çətinlik çəkirlər futbolçularımız. Millidə də belə olur, klubda da bu problem yaşayır. Amma şükür olsun bu günləri futbolçularımız beyinlərində yaxşı keçid elədilər kubuk oyununa, yaxşı əzmkarlıq göstərdilər, mübarizə göstərdilər. Amma yenə də bu ən vacib indi bundan sonraki oyunlardır. İki çempionat və ortada Neftçiyə qarşı cavab oyunu. Hər biri bizim üçün önəmlidir. Fikirləşəcək, düşünəcək hansı oyunda, hansı heyət, hansı taktiki gedişat. Ki, sonuçta istədiyimizə nail ola bilək inşallah. Rəşid bəy, mən sizə iki mən qalan sualı kəsdirəm. Komanda, biliniz bizim son ziyyədən 2 qələbə, 3-3-ə, 15 məlumiyyət. Bu, əsas baş məhzul olası ki, narahat edilmək. Yox, mənə narahat eləmir, qəti şəkildə. Çünki o ziyyə 2 ilə bağlı düşüncələrimiz, planlarımız var. Keçən ildən bizim bir çox 19-da oynayan futbolçularımız var idi ki, bugün onları çalışırıq, daha çox orada oynadaq. Gənc futbolçular var ki, mənlə məşq edirlər, 18 yaş, 17 yaş, 19 yaş müəyyən milli komandaların üzvləridir və daha çox da çalışırıq ki, Zirəkidə onları oynadaq. Biz nəticə orada köklənməmişik, məsəl üçün bizdə məşq olur burada, mən onları məşqdə saxlayıram, heç oyuna göndərmirəm, çox vaxt oyunlara da iştirak edə bilmirlər. Orada da böyük disbalans var ki, məşqçi işinə götürsək ki, məşqçi üçün çətindir bu dəqiqə orada işləmək, nəticələr vermək. Amma biz onu fikirləşməyik də. Biz düşünürük ki, sırf bu günləri o futbolçular lazım oldu oynasınlar, lazım oldu əsas komanda ilə bir yerdə olsunlar və onların inkişafı. Biz yetişdirməyə fikirləşirik də orada. Fikirləşirik ki, bir dənə, iki nəfər. Orada Vüsal var, bizdə Mahmud var, Samir var. Futbolçular var ki, indi bəlkə kimisə adı yadımdan çıxar. Sırf fikirləşirik ki, onlar 2-3 il sonra əsas komanda yavaş-yavaş meydana çıxmağa başlasınlar, oyunlarda iştirak eləsinlər.